Təhsil verənlərin vəzifə maaşlarına aylıq əlavələrdə texniki məhdudiyyətlər aradan qaldırılıb. Bu barədə Nazirlər Kabinetinin yaydığı məlumatda qeyd olunub. Həmçinin bildirilib ki, Nazirlər Kabinetinin qərarı ilə dövlət ümumi təhsil müəssisələrinin təhsil verənlərinin vəzifə maaşlarına aylıq əlavələrdə dəyişiklik edilib. Qərara əsasən dövlət ümumi təhsil müəssisələrinin təhsil verənlərinin vəzifə maaşlarına aylıq əlavələr dövlət ümumi təhsil müəssisələrində tədris edilən dərs saatına görə şərtinə görə deyil, tədris edilən dərs saatına görə faizlə şərtinə görə veriləcək. Nazirlər Kabinetindən qərara verilən izahda bildirilib ki, dəyişiklik bəzi hallarda bu əlavələrin verilməsində yaranan texniki xarakterli məhdudiyyətlərin aradan qaldırılması məqsədi ilə edilib.